Salam değerli dostlar. Qaynaq simvolları, qaynaq katetləri, qaynaq birləşmələri və onların izahı ilə bağlı dərsimizi davam etdiririk. Əgər qaynaq sayəsində bilik və bacarığınızı inkişaf etdirmək istəyirsinizsə, Azərbaycan dilində hazırladığımız bu video dərslərimizi davamlı olaraq izləməlisiniz. Qaynaq birləşmələrini çertiyoclarda daha ətraflı izah etmək üçün qaynaq simvollarından istifadə olunur. Quraşdırıcı çertiyoclarında birləşmələrin növündən asılı olaraq bir neçə qaynaq simvollarından istifadə oluna bilər. Əvvəlki dərsimizdə də dediyimiz kimi, qaynaq simvollarının göstərilməsi iki standart əsasında nizamlanır. Avropa standartı və Amerika standartı. Azərbaycanda bəzi quraşdırıcı yığım çertiyoclarında həm Amerika standartından, həm də Avropa standartı ilə tənzimlənən qaynaq simvollarından geniş istifadə olunur. Təcrübəli qaynaqçı və quraşdırıcılar əgər peşəkar olub yaxşı karyera qurmaq istəyirlərsə, o zaman bu standartların tələblərini yaxşı öyrənməlidirlər. Unutmayın ki, nə qədər ki həyat davam edir, daim yaxşı qaynaqçıya və yaxşı quraşdırıcıya ehtiyac olacaq. Biz bu dərsimizdə Amerika qaynaq standartları simvollarından danışacağıq. Amerika qaynaq simvolları AWS şərti işarəsi ilə işarələnir və American Welding Standards adlanır. İndi sizlərə T-şəkilli birləşmə növünü və bu birləşmənin bir F qaynaq pozisiyasını, bir tərəfli və iki tərəfli qaynaq katetlərini izah edəcəyik. Şəkildə gördüyünüz sütunda sol tərəfdə qaynaq birləşmələrində olan qaynaq simvollarının şəkilləridir. Oxla göstərilmiş ikinci sütun da isə bu simvollara görə ola biləcək qaynaqların şəkilləridir. Başqa sözlə desək, birinci cərgədəki qaynaq simvolunun açılışı belə olacaq. Qaynaq katetidir, simvol xəttin altındadır, qaynaq oxa yaxın tərəfdə olacaq. Oxun göstərdiyi tərəfdə. İkinci cərgədəki qaynaq simvolunun oxunuşu da belədir. Qaynaq katetidir, simvol xəttin üzərindədir, qaynaq oxun uzaq tərəfindədir, yəni qarşı tərəfindədir. Sonuncu cərgədəki qaynaq simvolunun oxunuşu da belə olacaq. İki tərəfli katetdir, simvollar xəttin hər iki tərəfindədir, həm üstdə, həm altda. Ona görə də detalımız iki tərəfli qaynaq olacaq. Başqa qaynaq simvolları və bu qaynaq simvollara əsasında olan qaynaq şəkillərinə aid nümunələrlə videomuzu davam etdiririk. Bu, bir tərəfli kəsim formanın qaynağının simvoludur. Çox vaxt iş yerlərində və iş imtahanlarında bu simvolu bir tərəfli faska deyə adlandırırlar. Bu simvol, gördüyünüz bu T formalı detalda səthə oturan hissəyə bir tərəfli kəsim bucağı, yəni bir tərəfli faska açılacaq anlamına gəlir. Altdakı şəkil bir tərəfli kəsim formalı simvolun tələb etdiyi birləşmənin görünüşüdür. Görürsünüz ki, T formalı birləşmədə səthə oturan hissəyə bir tərəfli kəsim bucağı, yəni bir tərəfli faska açılıb. Videonun əvvəlində də səsləndirdiyimiz kimi, fikir verirsinizsə, qaynaq simvolu ox xəttinin altındadır. Bu o deməkdir ki, faska oxa yaxın tərəfdə açılacaq. Bunu yadda saxlamaq çox vacibdir. Çünki qaynaq simvolunun harada yerləşməsindən asılı olaraq siz faskanı ona görə açacaqsınız. Əgər qaynaq simvolu xəttin üzərində yerləşirsə, açılacaq faska oxa uzaq tərəfdə, yəni qarşı tərəfdə olacaq. Yox, əgər qaynaq simvolu xəttin altındadırsa, o zaman faska oxa yaxın tərəfdə açılacaq. Dediyimiz bu şərtlər Amerika qaynaq standartına əsaslanır. Bu şəkil isə bir tərəfli faska simvolu ilə göstərilmiş qaynağın şəklidir. Yəni T formalı detallarda bir tərəfli faskalı birləşmələrdə qaynaq bu formada olacaq. Biz bir tərəfli qaynaq simvolunu, bu simvola görə birləşmə növünü və qaynaq şəklini öyrəndik. Videomuzun növbəti hissəsində iki tərəfli qaynaq simvolunu, bu simvola görə birləşmə növünü və qaynaq şəklinin izahını izləyəcəyik. Bu simvol iki tərəfli kəsim formalı qaynağın simvoludur. Çox vaxt iş yerlərində və iş imtahanlarında bu simvolu iki tərəfli faska deyə adlandırırlar. Bu simvolun mənası T formalı detalda səthə oturan hissəyə iki tərəfli kəsim bucağı, yəni iki tərəfli faska açılacaq anlamına gəlir.
Aşağıdakı şəkildə isə iki tərəfli kəsim formalı simvolun tələb etdiyi birləşmənin görünüşüdür. Fikir verirsinizsə, T formalı bu birləşmədə səthə oturan detalda iki tərəfli kəsim formalı fasqa açılıb. Bu rəngli şəkil isə iki tərəfli kəsim formalı birləşmənin qaynağının, yəni iki tərəfli fasqalı qaynağın şəklidir. T formalı bütün detallarda iki tərəfli fasqalı birləşmələrdə qaynaq bu formada görünür. Yadda saxlayın ki, bütün fasqalı birləşmələrdə 3-5 mm ara məsafəsi qoyulmalıdır. Bir çox hallarda katet simvollarında katetin qarşısında rəqəm olur. Bu rəqəm qaynağın katetinin ölçüsünü göstərir. Qaynaq olunacaq metalların qalınlığından asılı olaraq qaynağın kateti dəyişir. Gördüyümüz bu birləşmədə qaynaq katetinin qarşısında 6 yazılıb. Bu o deməkdir ki, qaynaq olunacaq yerdə katetlərinin ölçüsü 6 mm olan qaynaq olacaq. Qaynaq simvolları haqqında nəzəri biliklərə yiyələndik. İndi də quraşdırıcı çertiyoclarında detalların üzərində bu simvolların necə göstərilməsinə baxaq. Gördüyünüz bu çertiyocda Ugolnikin Ugolnikə və sonra Ugolnikin pleytə qaynaqları göstərilib. Hər iki qaynaq katet qaynağıdır və katetin qarşısında 6 yazılıb. Bu o deməkdir ki, burada qaynağın katetinin ölçüsü 6 mm olacaq. Fikir verirsinizsə, burada katet simvolundan əlavə oxun üzərində dairə şəkilləri də var. Bu dairə o deməkdir ki, qaynaq olunacaq yer dairəvi olaraq qaynaq olunacaq. Yəni, kurqavoy qaynaq olacaq burada. Göstərilən bütün hissələr qaynaq olunacaq. Bu çertiyojdakı detalın qaynaqdan sonraki vəziyyəti belə olacaq. Kurqavoy qaynaq olunacaq yerlər kurqavoy qaynaq olunub, hər iki tərəf katet qaynağı ilə qaynadılıb. Qaynaqlardan biri qaynağın keyfiyyətini yoxlamaq məqsədi ilə artıq MPA olunub, dairəvi qaynaq tamamilə MPA olunub. İkinci qaynağımızda görürsünüz katet qaynağı ilə dairəvi olaraq bütün detal boyu qaynaq olunub. Hər iki qaynaq növü çertiyojda verilən qaynaq simvollarının tələbləri əsasında qaynaq olunub. İndi də iki tərəfli katet qaynağını iş çertiyojunda izah edək. Sonra bu simvola görə qaynaq olunmuş detalın qaynağına baxaq. Burada qırmızı dairənin içərisindəki iki tərəfli katet qaynağının simvoludur. Düzbucaqlı üçbucaq formasındakı detalın yandan və aşağıdan qaynağının formasını göstərir. Bu o deməkdir ki, üçbucaq formasında olan detal oxlarla göstərilən yerlərdə İki tərəfli kateti 5 mm olan künc qaynağı ilə qaynaq olunacaq. Unutmadan söyləyim ki, katet qaynağına künc qaynağı da deyirlər. Çünki katet qaynağında qaynağın kökü olmur. Belə qaynaqlar dolğu və qaynaq qapağından ibarət olur. Bu, çertiyojda göstərilmiş detalın qaynaqdan sonraki halıdır. Bütün qaynaqlar 5 mm ölçülü katet ilə qaynaqlanıb. Gördüyünüz bu hissələr qaynağın katetləridir. Qaynağın katetini ölçmək üçün xüsusi cihazlar da var, xətkeşlər, pərgarlar da var. Biz sonrakı videolarımızda həmin iş alətlərindən də söhbət açacağıq. Bu videoda paylaşdığımız məlumatlar sizin üçün maraqlı oldusa, o zaman videonun aşağısından abunə ol yazısına toxunmaqla kanalımıza abunə olmağı unutmayın. Eyni zamanda bu videonu dostlarınıza göndərməklə daha çox insanın bu videodan faydalanmağına kömək etmiş olarsınız. İstehsalatda qazandığım uzun illərin təcrübəsinə əsaslanaraq deyə bilərəm ki, qaynaqçı və quraşdırıcılar daim öz üzərlərində işləməlidirlər. Hazırki vaxtlarda elm və texnologiyanın inkişafı ilə əlaqədar olaraq, bütün böyük şirkətlər savadlı, bacarıqlı mütəxəssislərə daha çox ehtiyac duyurlar və işə götürmə zamanı onlara üstünlük verirlər. Sizlər də bu proseslərdən kənarda qalmaq istəmirsinizsə, videolarımızı izləməyə və öyrənməyə davam edin. Həmçinin videonun aşağısındakı abunə ol düyməsinin yanında olan zil və zınqrov düyməsini açıq saxlayın ki, qaynağa və quraşdırmaya aid belə faydalı videolarımız vaxtında sizin telefonunuza gəlsin. Təmənnasız olaraq onlar üçün paylaşdığımız bütün videolarımızı izləyib, bilik və bacarıqlarını daha da artırmalıdırlar. Unutmayın, siz kifayət qədər peşəkar qaynaqçı və ya peşəkar quraşdırıcı olsanız,
Böyük şirkətlər özləri sizi axtarıb tapacaq və sizi işlə təmin edəcəklər. Bu kanalda çertiyojların, detal və simvolların geniş izahını verməklə yanaşı, qaynaqçı və quraşdırıcıların real iş yerlərindən praktiki videolarda hazırlayıb paylaşırıq. Videomuz xoşunuza gəldisə, şərhlər bölməsində öz fikirlərinizi bizə yazın. Videolarımızı bəyənməklə kanalımıza dəstək olub, daha çox insanın bu videolardan faydalanmağına vasitəçilik etmiş olursunuz. Bir sonraki ders videolarımızda görüşənə dək, sağ olun.